bu dünyaya gelen günden saadet bakıp keçirgenden çekir dünyanın çilesin yüreğinde hezin hezin gizlice bir kadın ağlayı dertlerini gizli sakla. Salam Gülsüm. Salam Cavit, yaxşı ki geldin. Senin söhbətin var. Ne bu arada? Afaktan danışacağım. Otur danışaq. Cavit, ben çok fikirləşdim. Ama bir yol tapa bilmirəm. Bilirsən Cavit, Afaq yaxşı deyil. Əsəbləri bütün pozulub. Mən əvvəl elə bilirdim ki, bu ailə məsələsinə görədir, amma indi görürəm ki, yox. Heç düzələnə də oxşamır. Cavit, mən nə əziyyətlə uşaq böyütmüşəm. Nə zülümlər çəkmişəm. Mən onu elə böyütmüşəm ki, heç kimə ehtiyacı olmasın. Heç kimin heç nəyində gözü olmasın. Özün bilirsən, mən ona pis ana olmamışam. Bir Allah bilir ki, mən nə qədər əziyyət çəkmişəm Afaq üçün. İndi mən ona görə narahatım. Başa düşürsən, mən onu nə zülümlərlə böyütmüşəm. Tək tənha, pulsuz parasız uşağa baxmaq nədir bilirsən sən Cavid? Bilmirəm, valla. Məncə gərək biz bura gəlməzdik. O qədər peşmanam. Yadındadır, Rusiyada yaşayanda nə qədər xoşbəxt idik. Nə qədər çətinliyimiz olsa da belə problemimiz yox idi. Elə ki, bura gəldik, hər şey qarışdı bir-birinə. Gərək biz bura gəlməzdik, valla. Bütün həyatımız məhv oldu bizim. Gülsüm, mən bura atamla barışmaq üçün gəlmişdim. Bilirsən ki, neçə ildə onun aramda küsürlüyü var idi. Mən bunu aradan götürmək üçün qayıtdım bura. Bilirəm, Cavid. Amma biz bura gəldik, Afaq da hər şeyi öyrəndi. İndi gecdi artıq. Bundan sonra heç nədə düzələn deyil. Bizim tək çıxış yolumuz var, o da çıxıb buradan getmək. O nərgiz aləmi qatdı bir-birinə. Gülçin yenə başlamadı, ha? Nərgizin bunda heç bir günahı yoxdur, bəsdir. Bilirsən, Cavid, sənin ailən bizik. Biz olanda heç nərgiz yox idi, indi onun tərəfini saxlama mənə. Cavid, mən Afaqı itirsəm, Nərgizi də sən də bağışlamayacağım. Afaq sənin uşağındır, Nərgiz kimdir? Nərgizə görə sən necə Afaq itirə bilərsən, Cavid? Mənə heç kim maraqlı deyil, Afaqdan başqa. Təkcə öz uşağım maraqlıdır, başa düşürsən? Mən Afaqı itirməmək üçün əlimdən nə gəlirsə eləyəcəm, Cavid.
İç Nergis. İç olsun. Maş olsun. İşe baktı senden de haberim yoktu. Ne danışa bilmirik, ne görüşe bilmirik. Bu uşaqların elinden vaxtım yoktu. Özümküleri yaddan çıkartmışam. Seni başa düşürüm. Problem bizden eski olmur ki. Mende de evde o kadar problemler olur. Başımı tamam itirmişim. Ağlama. Demek ki o arvat hele sizdedir. Hiç yaxşı değilim Gülzar. Bilirim. Bilirim. Hiç yaxşı değilim. Bizdədilər. Təsəvvür edirsən. Cavidin köhnə ailəsi, mən bir evdə yaşayırıq. Çox gülməli vəziyyətdir. Heç kəs də heç nə demir. Nə əmim, nə Cavid. Kənardan bilirsən necə görünür. Elə bil mən onların ailəsini dağıtmışam. Özüm də kənardan durub baxıram. Heç nə eləyə bilmirəm. Bilmirəm nə eləyim. Sən niyə bu qədər savsan? Hə? Niyə öz haqqımı tələb eləmişsən? Nə qədər susacaqsan Nərgiz? Hər şeyə nə qədər göz yumacaqsan? O ana bala ikisi də çox ilə gərdi. Mən gördüm də o qızın üzünü. Necə tələb eləyim? Nə deyim? Əmin var ortada, ondan keçə bilmirəm. İnan, elə bezmişəm hər şeydən. Otağa girib otaqdan çıxmaq istəmirəm. Heç kəsin üzünü görmək istəmirəm. Artıq nə baş verir versin, səsimi çıxartmıram, göz yumuram. Göz yumma, Nərgiz. Göz yumma, haqqımı tələb elə. Nə qədər olacaq, nə qədər? Niyə olar sizin yanınızda yaşamaz? Sənin nigahlı ərin Cavitdir. Onun əri deyil. Sənin ailən Cavitdir. Nəyə gözləyirsən? Niyə dözürsən bunlara? Mənim başım çıxmır. Bilmirəm ki, çox qarışıq vəziyyətdir. Hərdən dillə çıxıb gedəcəyik. Hələ bir dəfə Cavid gəlib mənə dedi ki, mən sənə layiq deyiləm. Mən də onlarla çıxıb gedirəm. Heç nə olmamış kimi. Gülçinin sirri olmasaydı, Cavid heç nə olmamış kimi məni qoyub gedəcəkdi. Gülçinin sirri? Sirri də var onun. Afaq onların qızı deyilmiş. Ha, onu bilirəm. Başqa nə? Sən demə Cavidin oğlu var imiş. Körpə olanda uşaqları Gülçin kimlənsə dəyişdirib. Vay, vay. Afaq mənə demişdi. Demişdi, onlar mənim valideynim deyil. Amma oğlu olmağına, nə bilim, uşaqları dəyişməyini bilmirdim. Görürsən bunun hoqqalarını. Görürüm. İndi də Gülçin evdə saxlayırlar ki, o uşağı axtarıb tapsınlar. Amma Gülçin qəsdən heç nə demir. Uşağın da yerini bilir, anası ilə də görüşür. Qəsdən heç nə demir. Çox yalancı qadındır. Qızı da özünü oxşayıb. Neçə dəfə gözümlə gördüyümü sübut eləməyə çalışmışam, amma üzüm elə durdular ki, heç nəyə sübut eləyə bilmədim. Məni neçə dəfə pis vəziyyətdə qoyublar. Eləyə bilməyəcək səndən hər kəs. Çünki sən çox avamsan. Niyə Muxtar əmiyə çinə demirsən? Niyə o bir şey eləmir? Niyə göz yumur hər şeyə? Sizi ki o evləndirib. Niyə arxanda dayanmır sənin? Nə qədər susacaqsan, Nərgiz? Başıma gəlməyən qalmadı ye. Başımıza. Ağlama. Ağlama, sakit ol. Mən artıq o evdə yaşaya bilmirəm. Çox boğuluram, Gülzar.
çatışır. Artık hiç neye gözüm var, gücüm de çatmır. Cavide neçə dəfə dedim boşanaq. Mən belə davam eləyə bilmirəm. Amma nə boşanır, nə də onları evdən göndərir. Belə şeylər fikirləşmə. Ailə qurmaq o qədər də asan iş deyil. Görürsən, uğursuz. Bütün ailələrin uğursuz oldu. Yenə də deyirəm sənə. Muxtar Əminlə danış. Bunun bir son olmalıdır. Danışacağım. Düz deyirsə, bu dəfə qəti danışacağım. Belə davam eləyə bilməz. Hə. Gülsar, bağışla. Səni də yüklədim. Elə gəlindən özümdən danışıram. Ev yox, narahat olma. Sən də necədir vəziyyət? Parlaq, çox gözəl. Səncə, səncə Nərgiz? Başa düşdüm. Bəs Gülşən? Gülşən heç yaxşı deyil Nərgiz. Hal o hal deyil. Qorxuram əvvəlki vəziyyətinə qayıtsın. Niyə, nə olub ki? Bilmirəm Nərgiz, mənə heç nə demir. Soruşuram, cavab vermir. Bilmirəm, başına nə gəlib demir mənə. Bəlkə mən danışım, hı? Bəlkə mənə deyər. Bibisi səndə, bəlkə sənə bir söz deyər. Yaxşı. Salam, hoş gördük. Salam. Xeyirdir mi? Birdən Afaqdan nəsə bir xəbər gətirər, ha? Deyinən ona ki, Zaur yoxdur, axtarıb eləməsin. Xanım xala, Nərgiz mənə baş çəkməyə gəlib. Çox qalmayacaq, narahat olmayın. Qalacaq, ya gedəcək? Lap yaxşı. Gedəcəm, xanım xala, gedəcəm. Gülzarı görməyə gəlmişdi. Bibi, yaxşı gəldi. Xoş gördük. Səni görməyə gəlmişim. Necəsin? Belə də, normal. Sən necəsən? Mələk necədir? Sən ondan xəbər var? Yaxşı dəmsin. Mən uşaqla bağlı hadisəni eşitdim. Çox pis oldu. Kəşkə belə olmayaydı. Kəşkə. Mən əlimdən gələn elədim. Bilirəm. Sən onu çox istəyirdin, öz balan kimi. Pis olma Gülşin. Deməli qismət belə imiş. Bəzən elə şeylər olur ki, əlimizdən heç nə gəlmir. Gözlər deyir, nəsil yaxşı deyilsin. Uşağa görə beləsən. Hə? Bax, burada sənlik bir şey yoxdur. Sən nə niyəsin? Deməli, qisməti beləymiş. Bilirəm, bibi, bilirəm. Yox, burada başqa nəsə var. Xoşuma gəlmirsən, Gülşən. Bax, danışmaq istəyirsənsə, mən sənə qulağa sarım. Danış, ürəyim boşalsın. Mənə bax. Rəngin də xoşuma gəlmir. Nədir səni belə sıxın? Rahat ol. Danış, sakitləş. Bibi, niyə hər şey belədir? Mənə
axı Davudu hər halıyla qəbul eləmişdim. Niyə belə oldu? İndi mən onsuz çox çətindir. Bilirəm. Həmişə yanında olan adamın birdən-birə yoxluğu çətin olur. Biraz zaman lazımdır. Zamanla öyrəşəcəksin. Mən belə yaşaya bilmirəm. İnan, hərdən özümü öldürmək istəyirəm. Dəli olmuşsan sən? Buna sözdə deyirsən. Öldürmək nədir? Hamı belə çətinliyi yaşayır. Bax gör, mən nələr yaşadım, başıma nələr gəldi. Hərdən mən də sənin kimi fikirləşirdim. Hər şeydən bəsən dedirdim, özümü öldürmək istəyirəm. Amma görürsən ki, həyat davam edir. İnsan kiməsə görə, nəyəsə görə yaşamağa məcbur olur. Bibi, sənin övladların var. Ona görə ölmədin. Mənim kimim var? Hə? Anam belə öz problemləri ilə məşğuldur. Anamın belə ailəsi var. Amma mənim heç kimim yoxdur. Gülşən, belə demə. Bu nə sözdür? Necə yəni anamın öz ailəsi var? Biz həmişə sənin yanındayıq. Mən də, anan da. Biz varıq. Sən tək deyilsən. Varsız, bebe. Varsız. Amma mən özümü tək hiss eləyirəm. Yaşamaq istəmirəm, bebe. Bunlar da qəşəngdir. Yaxşı. Yaxşıdır. Yoxsa bu rəngdə? Nə bilim, məncə bu daha. Ha. Bu daha yaxşı. Qəşəngdir. Qəşəng xoşuma gəlir. Götür. Buyur. Niyə açmırsan ki? Heç. İşdən də. Sən onlara bax, mən danışıb gəlirəm. Hə, yaxşı. Hər əşid, eşidirəm. Heç, biraz çövdə işim var idi. Onları həll eləməyə çıxmışdım. Hə. Narahat olma. Mən işə qayıtmayacam. Evə gedəcəm. Sən də gələrsən, yaxşı? Qızım, seçə bildin? Hoşuna gəldi? Əslində, bunu da bəyəndim. Amma bunun biraz qiyməti bahadır. Qiyməti problem deyil. Tək ürəyincə olsun. Hə, onda bunu da götürək. Götür, götür. Başqa? Nə istəyirsən bu? Baxıram elə. Nə oldu? Danışa bildin? Danışdım. Nəsə dedi de mənə. Qurbanam, gizlətmə. Sakit ol. Gülşən heç yaxşı deyil. Onun bu vəziyyəti heç xoşuma gəlmədi. Niyə? Sən anasısın. Səndən gizlətmək yaxşı deyil. Gülşən. Nə oldu, nə dedi sana? Gülşən özünü öldürmək istəyir. Elə hey intihardan danışırdı. Öldürmək, oy, öldürmək nədir, nənə? Öldürmək nədir, nərkiz nə danışırsan sən, necə öldürmək? Gülşənin başqa mənim heç kim yoxdur, necə öldürmək? Sakit. Niyə öldürsün? Sakit, sakit, sakit.
Mən nə qədər danışdırdım, heç nə demədi. Yəni, səbəbini bilmirəm. Düzdür, Davudun yoxluğu ona pis təsir edir. Amma burada başqa nəsə var. Başqa nəsə var, amma demir ki, sədir. Heç nə demədi. Çox ağladı. Mən onu heç vaxt belə görməmişdim. Davuda görə deyil. O, 2 gün bundan qabaq yaxşıydı. Nə oldu ona bilmirəm. Nə oldu, Nərgiz? Yenə danışarsam. Öyrən gör, nə olub. Amma ölmək deməsin, nə deməsin. Gülsar, bu öz-özünə keçəsi vəziyyət deyil. Bəlkə bir həkimlə danışasın, psixoloq yanına aparasın. 1-2 kurs malicə alsın, özünə gəlsin. Aparıram, yenə danışaram, danışaram. Yaxşı, nəsə olsa mənə zəng edib deyərsən. Mən gedim. Gedirsən, yola salım. Hava soyuqdur. Sən qızı tək buraxın, özüm gedəcəm. Yox, qapıya qədər. Biraz hava alım. Gedək. Afak, bu nə paketlərdir? Heç nə. Heç nə nədir, ay qız? Sən bunları nəyindən almışsan? Hansı pulla almışsan? Almışam, almışam da. Bizə nə hesab verəcəm? Necə yəni, mən bilmək istəyirəm, Afak. De görüm, pulu hardan almışsan, ay qız? Sən nənəm? Bilmək istəyirsən? Hə, gedib borc almışam. Siz mənə pul vermirsiniz, mən də bilmirəm, nə edim. Gedirəm, borc alıram, istədiklərimi də alıram. Bildin, indi rahatladın. Ha. Kimdən? Zahurdan almışsan? Zahur kimdir? Zahur çoxdan ölüb. Ha, mən ondan çoxdan ayrılmışam. Həm də bu pul onda hardan olacaq? Afak, mən balam, de görüm, bu pulu kimdən almışsan? Bu elə-belə pul deyil. Mən sənin ananam, mən bunu bilməliyəm. Qoymursan, ə? Bir dənə qoymursan ki, keyfim düzəlsin də mənim. Qoymursan. Afan. Mənlə niyə belə danışırsan, ay bala? Mən sənin düşməninəm. Sual verirəm, cavab ver də mənə. Elə mən də səni gözləyirdim, Cavid. Afak yenə nəsə bir təhərdir. Nə olub, nə edib yenə? Bilmirəm, gedib pal-paltar alıb özünə. Mən ona pul verməmişəm. Haradansa pul tapıb, gedib paltar alıb. Sən pul vermisən ona, Cavid. Çox narahatam, mən. Yenə gedər nəsə eləyər bu qız. Geç ağır onu bura. Mən ona pul zat verməmişəm, Gülşən. Yenə nə oynasır başımıza? Bir dəqiqə qulaqsa, mən də verməmişəm. Kimdən alıb o? Hə? Bilmirsiniz onun xasiyyətini. Niyə nəzarət eləmirsin? Muxtar əmi, mən ona nəzarət eləyə bilsəydim, çıxıb gedərdim burdan. Sən də həqiqəti öyrənəndən Afakı boş vermisən. Heç demirsən ki, uşağım hardadır, hara gedir, hardan gəlir, kimdən danışır, neynir. Belə qışqırıb bağırmaqla olmaz, Cavid. Mən bacarmıram, başa düşürsən? Xahiş edirəm, kömək elə də mənə. Danışın da. Niyə susursuz? Niyə demirsiniz ki, gedib danışaram, başa salaram? Elə sizin qanınızdan deyil deyə ölməlidir bu uşaq. Cavid, mən sənə görə qadın xoşbəxtliyi nədir bilməmişəm. Adam kimi yaşamamışam, mən. Sən mənə həyatımı borçlusan. Başa düşürsən? İndi səndən heç nə istəmirəm. Deyirəm, balama kömək elə də. Nə olar? Muxtar əmi, danışa bilərik. Sən də dayan da bir dəqiqə. Görmürsən, söz danışıram. Mən gözləyirsən elə.
Muhtarəmi, xahiş edirəm. Mən bu söz söhbətlərdən bezmişəm. Danışaq bu məsələni bir dəfəlik həll eləyək. Nərgiz. Dayan, Cavri. Gedək, kızım, gedək danışaq. Muhtarəmi, bunlar nə vaxta qədər burada yaşayacaqlar? Bilmək istəyirəm. Mən buna nə qədər dözməliyəm? Əvvəl dirdiz Afaq nəvənizdir. O da anası. Biraz səbr elə, gözlə. İndiki hər şeyi öyrəndiniz. O sizin nəvəniz deyil. Niyə hələ də buradadılar? Nə olar, məni də başa düşün. Mən onlarla bir yerdə yaşaya bilmirəm. Əmi, sən mənim böyüyümsən. Mən sənin bir sözündən çıxmadım. Otur dedin, oturdum. Evlən dedin, evləndim. Bilirəm, mənim yaxşılığım üçün istədin. Amma Cavid bizi ailə kimi görmür. Ümumiyyətlə bizi görmür. Mən neçə dəfə ona da etirazımı bildirdim. Dedim, belə davam eləyə bilməz, boşanıq. Amma dedi, yox. Biraz da səbr elə, hər şey yoluna qoyacağım. Amma olmur. Hər gün daha da pisləşir. Biz hələ onunla bir dəfə üzbəyüz oturub özümüz barədə heç nə danışa bilməmişik. Ancaq Afaqın problemlərini həll eləyirik. Afaq, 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 Afaq. Mən bezdim bu Afaq söhbətindən. Belə yaşamaqdan yorulduğumu da, utandığımı da dilə gətirməkdən bezmişəm, əmi. Mən heç fikirləşməzdim ki, mən Cavidlə evlənəndən sonra bu qədər bədbəxt olacaq. Elə bir yalanın içinə düşmüşəm. Hər gün bir xəbər eşidirəm, hər gün bir xəbər öyrənirəm. Nə qədər olar? Başa düşürəm. Cavid oğlunu axtarmaq istəyir, tanımaq istəyir. Bu onun haqqıdır. Amma Gülçin də o uşağın yerini bilə-bilə heç vaxt ona heç nə deməyəcək. Vaxt qazanmaq istəyir. Əmi, o qadın nə qədər ki bu evdədir, bizlə bir yerdə yaşayır. Cavidlə mən heç vaxt ailə olmayacaq. Sən haqlısan, qızım. Səni başa düşürəm. Sözlərində də həqiqət var. Məni başa düşmək azdır. Mən kömək istəyirəm, əmi. Kömək. Buna bir çarə tapmaq lazımdır. Ya onları göndər buradan, ya da Cavidlə biz gedək başqa bir evdə yaşayaq. Belə çox gülüncdür. Mənə biraz vaxt ver. Biraz vaxt ver. Çünki mən indi onu bu evdən qova bilmərəm. Mən nəvəmi tapmayınca o buradan gedə bilməz. Boşa düşməli. Mən Gülçünü ona görə burada saxlayıram ki, nəvəmin yerini desin. Həm də Gülçin, Nərgiz.
Mənim nəvəmin anasıdır. Necə səni ata bilmirəm, onu da ata bilmirəm. Birdən kəsib atmaq olmur. Başa düşürəm. Çətindir. Ona görə də səndən tək bir xahişim var. Səbr elə. Səbr eləyim. Səbr elə, hər şey yoluna düşəcək. Səbr elə. Başqa çarəmiz yoxdur. Səbr eləyim, hə? Gel, hoş geldin. İyi kişim. Çok sağ ol. Sen sağ ol. Sen daha güzelsin, sen daha güzelsin. Çok güzelim. Hoşum geldi. Bak, ben hemşe böyle isteyeceğim. Hemşe böyle olmanı isteyeceğim senden. Hı. Ne zar ala? Meryem. Bugün böyle nese bir elametdar bir gündü, ha? Yoksa benim yadımdan çıkıp nese var. Ad günün değil bu 100%. Benim de ad günüm değil bu dakik. Ama nese var. Ne gündü ne elametdar ama ben yine de boş gelmemişim. O kadar da dikkatsiz değilim yani elametdar günü unutmama ama. Ha? Biraz fikirler. Peki doktor. Çok sağ ol. Nese var ama ne? Atangil ne oldun? Gittiler, her şey kaydetsin de problemimize de olmadı. Gidelim evi yok, danışarız. Git, söyleyecek yemek. Başlamadan qabaq, sənə bir dənə sürprizim var. Nə sürprizdir o? Sürprizi demirlər də, bilirsən. Yaxşı. Gözümü yumuram. Yumum? Yumum. Yox, əlinlə yum. Ha, belə? Bakma. Bakma olmaz. Ayşe. Ha. Açabilirsiniz. Gözüm nasıl? Əzim, nədir, nə bilə hədiyə çəkib, nə salırsan hədiyə yeməzsən, sən xərc eləyəsən... Bir bax. Ona da hədiyə, hədiyəni açmaq lazımdır. Onun gözəlliyi var. Mm-hmm.